Auz billahi minash shaytanir racim. Bismillahirrahmanirrahim. Rabbishrah li sadri, wa yassir li amri, wahlul 'uqdatam min lisani, yafqahu qawli. Bu şeytanın şerrinden Allah'a sığınıram, Rahman, Rahim olan Allah'ın adı ilə. Allahın salamı və səlavatı olsun peyğəmbər və onun paç əhl-i beytinə. Bu gün 9 yanvar 2024-cü il. Allah bu ilimizi uğurlu eləsin, bərəkətli eləsin, ruzili eləsin. Ölkəmizi, xalqımızı ağır bəlalardan uzaq eləsin. Allah əhliyamızı qorusun. Allah hağımıza ağır dərdlər göstərməsin və bu il e, həm özünüz, həm də yaxınlarınız, övladlarınız, nəvələriniz barəsində xeyirli, uğurlu il olsun. Allah hər birinizin qapısında şadlıq qismət eləsin. Övladı olmayan Allah övlad qismət eləsin. Və hər bir şəxsə öz peşəsində uğurlar arzu edirəm. Essad Lahiyat isərkiri əlahiət e, sahələrində hər hansı bir uğurlar əldə etmək istəyirlərsə, bu düşərlik olsun 2024-cü il. Və bizə bilisiz e, qış tətilimiz oldu. Komediyaş yeni il e, oldu deyə biz tətil idiq, təxminən bir həftəlik. Bu gündən e, dəssərlərimiz başlayır bizim e, bərcəzimizin və öz qrupumuzun dəstərləri. Allah zəhmimizi atsa beləsin. Allah elimizi artır etsin, imanımızı kamilləsin. Allah yolunu gözlədiyimiz 12-ci imamın gəlişini tezləşdirsin. Amin. Quran ayələrinin təhlili ilə peyğəmbərlər həyatı bərisinin 207-ci videosu 93-cü hissə. Mövzumuz Musa peyğəmbərin həyatından danışmaq olmuşdur. Və keçən dəssələrdə biz danışmışıq o Bəni İsrailin isral övladlarının, yəni bu peyğəmbərin nəvərlərinin nəslinin Musa peyğəmbərdən Allahı görmək istəməsi barəsində. Dedikmişik ki, deyil, falan və s o barda aracı bir e, dəstiq ola bilərlər. Çünki bu e, bu xüsusi bir bəhsdir. Şiə və qeyri-şiə məsələsində Allahı görmək barəsində, o bu dünyada. Quran deyir ki, nə ora, nə bura mümkün deyil və burada ən azı mümkün olmadı. Elə ki biz o haqqı danışdıq. Bugünkü dərsimiz həmsəm bağlı bir dərstir. Davam edir. Bu bəni İsrailin bir dəstiq O göz-səmperlə qudrulğanlığı davam edir. Onlar kifayət etmirlər. Əvvəl oxumuşdu da bizə yaxşı yemək gəlsin, bizə rəm yaxşı yatacağımız olsun. Həsora biz Allahı görmək istəyirik. Hə o da alınmadı. İndi nə? Bəyni İsrail xalqının bütpərəstliyə qayıdışır. Çox ağır bir şeydir bu, həqiqətən də təhdi beşi. Təsəvvür elə, sən neçə illər Firavunun zülmünə məruz qalmısan. Həm sənə zülm edir, həm sən ona istahi edirsən. Onu Allah bilir sənin özünə. Bu əzabdan qurtulmaq istəyirsən. Övladlarını öldürür, qızlarını nökər kimi saxlayır, xidmətçi ünvanında. Musa peyğəmbər gəlir səni onun təhlükəsindən aparır ortar aparar sən özünə başqa bir diyara. Fələstin torpağına, Qurani-Kərimdə müqəddəs torpaq ünvanı ilə tərandılmış Fələstin torpağına səlin gətirir. Dialah səni oxumuşdur. Burada öz nümayəndəsi, xəlifəsi ünvanla təyin edir və sizə ruzi verir, sizə rəhmliyə bilər, fulan və s. gördülər bu laş ki, hər şey var. Für ondan canımızı qurtarmışıq. Balalarımızı öldürən yox, qadınlarımızı əsir edən yox. Müqəddəs torpaq Həyəngəmbər yarımızda. Hər nə ilə, nə ilə, ha hə, biz falan şey giyəcəyik. Adam var, məsələn, hər şey var, birmillərləsin. Hə, Başqa dav axtarmağa. Qarnı ac olan adam dav axtarmaz ki. İnsan var, o qədər yeyir ki, qarnı toxdur, dav axtarır. Məsələn, yemək yeyir restoranda, qarnı şişib, elə bilər ki, qolları şişib. Demə, çox yeyib qarnı şişib ləvəcə bunun muskulu, əzələsi, bədən şişib. Və çola çıxalım məsələnsin avsiyanta bir söz atmaq, ona bir çəpmaq, baxmaq, məsələn gəlib maşından oturmaq hissində belə loqo formasında dav axtarırsan ki, belə deyək. Bunların da hər bir şeyi var, ney-ney, ney-ney, biz bütünsilik. Bu mövzu ilə, yəni bəni İsailin Bitfərəsliya qadəşi ilə əlaqədar olan ailəniz. 94 51 93 Əraf 148 153 və Taha 85 98. Bu halda danışır bu məsəllərdən ki, hamımız biz o buların inşallah hamısının oxuyacağıq. İşə bunlar mən bu aləmimizin qısa-qısa mövzularını deyim, xülasə pomada sonca başla biz bu aləmizi geniş izahlandıq, məarlı mövzular var. Bunlar özlərindən ayət edir ki, bunlar özlərini zülm etdilər. Buzova savaş etməklə. Yalnıza salon ocunu çıq, 40 gün biz Musa peyğəmbərlə vədələşmişdik. Siz onun olmadığı müddətdə Buzova savaş elədiniz. Peyğəmbərin söz dilinə Allah bunu çüyü. Ki, e, o kitabı siz ciddi qəbul edin, Allahın sözlərinə eşidin, qəbul edin, müxalifətli eləməyin. Sonra danışır burada o Samirin, Samira adlı bir şəxsin düzəltdiyi bu zovun verdiyi səsdən sonra onlar peşman oldular. Musa peyğəmbər Ubru sayın bəzərlə bəzi oxşar sözlərdir. Mümkün ki, mən təkrarladım. Ubru sayələr təkrar, e, yəni hər surədə, dediyiniz kimi, hər surələrdə bu mövzu təkrar olunurmuslar. Bəzən Fəqir Fərim -fəri Kəmlərlə Musa peyğəmbər gəlir və əsəbləşir bu cəmiyyətin bu məsələsinə. O əlində olan lövhəni ilahi səhifələri yerə açır, qarşı e, Harun peyğəmbərin üzündən tutub edə saqqalına yapışır. O da deyir ki, bəsmeni, sən bu xalqın içində xarvəzələr eləmə, məni burax. Bu da bir növ ilahi bir e, dini, bir qeyrət idi. Bu dinin qəydini çəkən bir Musa peyğəmbər əsəbləşmişdi. Və görə bunların imanlı olsa tövbə etsələr Allah bağışlaya bilər. Və sarı. Yəni bu mövzular hamısı ilə hə danışır ailələr də adırsı, hamısı danışır eyni mövzulardan və gəldiycə mən hamısını deyəcəm.